Heydər Əliyev adına Mədəniyyət Sarayı Rayon mərkəzi xəstəxanası yenidən qurulub. Yeni Azərbaycan Partiyası üçün inzibati binanın, 140 illik uşaq bağçasının və uşaq əyləncə istirahət parkının tikintisi başa çatdırılıb. İsmailı şəhər inzibati ərazi dairəsi üzrə nümayəndəliyinin 2014-cü ilin yekunlarına dair hesabatında həmçinin bildirilib ki, müddət hərfində rayon təhsil şöbəsinin və İsmailı bələdiyyəsinin inzibati binalarının əsaslı təmirı başa çatdırılıb. Heydər Əliyev prospektində, Mirzə Fətəli Axundov küçəsində əsaslı yenidənqurma işləri görülüb, şəhərin görkəminə xalal gətirən yaşayış evlərinin və iç Maya obyektlərinin dam örtüyü dəyişdirilib, fasadın müasir memarlıq üslubunda təmir olunub. 45 küçəyə asfalt örtüyü çəkilib. Nizami küçəsində Soyqır məbədəsi qoyulub, abidənin ətrafı abadlaşdırılıb. Ötən il həmçinin elektrik təsərrüfatının yenidən qurulması işləri də davam etdirilib. 10 kilovoltluq elektrik xətlərindən 1560 ədəd yararsız dayaq dəmir-beton dayaqlarla əvəzlanıb. 51 kilometr uzunluğunda SIP kabel xətləri çəkilib min 150 ədəd smart tipli sayğac quraşdırılıb. Yığıncaqda qarşıda duran vəzifələr də təhlil olunub. Göşən Aslanova, Siyadət Rəhimova, İsmail.